Salam değerli izleyiciler, gününüz uğurlu olsun. Abşeron rayonu Məhəmmədli qəsəbəsi Səbət tayfanın hissəsidir. Məhəmmədli dairəsinə yaxın yerdə yoldan 50-60 metr bir məsafədə yerləşir. Qapısına kimi qara asfalt çəkilibdir. 2,5 sotda 4 otaq həyət evi. Burası balaca bir yatak otağımızdır. Bunlar ise büyük. Bunun da kıymeti 75 bin manattan başlıyor. Tabii ki riyal ağızlara güzel indirimler olacaktır.